Mən sənin yerində olsam belə eləməzdim. O necə bunu belə edə bilər? Necə belə davrana bilərsən? Və sərək kimi sözləri ətrafımızda olan insanlara çox vaxt deyə bilərik. Amma bunu deməklə fərqində olmuruq ki, onun o verdiyimiz o sualın cavabını öz həyatımıza çəkmiş oluruq. Necə belə ola bilər sözünün cavabında şuur altımız bunun necəliyini bizə sübut etməyə çalışır. Və beləliklə də biz həyatımızda o qınadığımız, o bizə mümkünsüz görünən, bizə inanılmaz görünən o neqativ hadisəni yaşadır və deyir, bax belə olur. Ona görə də Heç kəsə bu cümlələri deməyək. Bu tərzdə heç kəsi mühakimə etmək. Əgər həyatınızda həşin gözəl olmasını istəyirsinizsə də bu sualı yaxşı cümlələr üçün qurun. Bu sualı yaxşı hadisələr üçün qurun. Məsəl üçün, biri getdi, hansısa bir iş qurdu, uğurlu bir iş apardı. Din necə belə gözəl, uğurlu iş aparabildi? və o biri gözəl bir ailə münasibəti yaşayır, ailəsində xoşbəxtdir. Deyin ki, necə belə gözəl xoşbəxt ailə münasibəti yaşaya bilər? Necə ki, o neqativ şeyləri fikirləşərək onun necəliyini sanki maraqlıdır sizə şuur altına göndərib, o hadisələri özünüzə çəkmək yerinə, o gözəl hadisələri necə belə ola bilər? Mən onun yerinə olsam, necə bu şəkildə uca ola bilərəm? Necə bu şəkildə uğurlu ola bilərəm? deyərək həmin o gözəl hadisələri öz şur altında yolluyun və şur altınızdan bu sualların cavabını alın. Həyatımızda daim gözəlliklər olsun. Arzu etdiyimiz, bəyəndiyimiz hadisələr bizim həyatımıza işıq saçsın. Negativlərdən uzaq olaq başqa insanların başına gələcək neqativ hadisələrə təəccüplənməkdən özümüzü saxlayaq